Yemek xəstəsi davam edir. Ay, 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 qaşqalların necə hiss olunur? Ayaqlar, bunlar delikatesdir. Toyuğun ayağına bir tutmuyor, toyuğun ayağı yerdə gəzir, o göydə gəzir. Düzənmədim, əsl ülviyə. Nüsrət usta yenə qonağımızdır. Başlayırıq quşları təmtüm eləmək. Quş əti ilə balqabaq aşı hazırladı. Aa, usta, qazma olub. Deqəyi, bunu əlinə yiyəcəm, yürək bak. Əlinə yeməyin olsun. Yemək xəstəsi 17 fevral saat 14:20-də ATV-də baş sponsor Kalle qida məhsulları.